Bildiyimiz kimi bugün Azərbaycanda ümum təhsil məktəblərində son zəng tədbirləri keçirilib. Məzun olanlar içərisində milli qəhrəman, general-mayor Polad Həşimovun qızı Aybəniz Həşimova da var. Məktəbi bitirən Aybəniz 4-cü ixtisas qrupu üzrə imtahanlara hazırlaşdığını deyib. Eləcə də atası ilə bağlı təəssüratlarını bölüşüb. Azərbaycan Tibb Universitetinə hazırlaşıram. Buraxılış imtahanında yaxşı nəticə göstərdim. 280 bal topladım. İstərdim ki, atam da bu anlarımda yanımda olsun. Təəssüf ki, belə olmadı. Düşünürəm ki, atam yanımda olsaydı, həmişəki zarafatlarını edərdi. Atam hər zaman əhvalımı yüksəldirdi. Mənə dəstək olub, uğurlarıma sevinirdi, deyə Polad Həşimovun qızı bildirib.